Bugün səhər saatlarında Binəqədi rayon polis idarəsinin 4-cü polis şöbəsinin rəisi Rahib Mirzəyev xidmət otağında tabi silahından özünə atəş açaraq intihar edib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Baş prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə, iyulun 9-da saat 11 radələrində Binəqədi rayon polis idarəsinin 4-cü polis şöbəsinin rəisi, polis polkovnik leytinantı Rahib Mirzəyevin istirahət otağında özünü xidməti silahı ilə ürək nahiyəsindən bir dəfə atəş açmaqla öldürməsi ilə bağlı məlumat daxil olub. Hadisə ilə bağlı araşdırma aparılır, ictimaiyyətə yaxın vaxtlarda ətraflı məlumatın verilməsi təmin ediləcək.